Şəkər xəstəliyi zamanı orqanizmda müxtəlif dəyişikliklər baş verir. Bunlardan biri də gözdə yaranan problemlərdir. Şəkərin yaratdığı zəif görmə ödəmin fəsadıdır. Bu barədə STV xəbərin xüsusi eksperti cərrah-oftalmoloq Leyda Kazımova danışıb. Zəif görmə ilə fəsadlanan proses mərkəzdə yaranan ödəmdir. Ödəm şişkinlik, törəmə demək deyil. Ödəm artıq mayenin sarı ləkədə, görən sahədə toplanmağıdır. Bunun da çıxış yolu var. Bu əlavə damarlar əmələ gəlməsin, gözün mərkəzində maye, su toplanmasın deyə gözün içinə yeni patoloji damarların əmələ gəlməsinin qarşısını alan preparatı daxil edirik və ya qızıl standart sayılan lazer koagulyasiya edirik. Mərkəzi görmə və periferik görmə üçün torlu qişə sağlam olmalıdır. Hansısa bir hissəsində qopma və qansızma varsa, deməli o hissəsi görmə aktından artıq xaric olunur. Və çox vaxt diabeti katarakta deyilsə, mərkəzi bulanıq görmə müşahidə olunur. Bu, artıq müalicə olunmadan aradan götürülmür deyə pasientlər məcburi bizə müraciət edirlər. Şəkər xəstəliyi gözün görmə funksiyasını aşağı salır. Bunun qarşısını almaq üçün zamanında müdaxilə vacibdir deyə həkim fikrini tamamlayıb. Alimlər paket çaylarda həşərat qalıqları aşkar edib. Almaniyanın Trier Universitetinin alimləri iddia edir ki, bir çay paketində vaxtı ilə bitki ilə təmasda olmuş yüzlərlə növ həşəratın izlərinə rast gəlmək olar. Böcəklər Avropa və Asiya xalqlarının ənənəvi mətbəxinin bir hissəsi deyil. Bununla belə, yerli sakinlər bilmədən mütəmadi olaraq onları yeyir, daha doğrusu içirlər. Alman bioloqları çay paketində ekoloji DNT-ni analiz ediblər. Onlar bir paketdə minlərlə həşərat növünün yüzlərlə genini aşkar Alimlər bu barədə Biology Letter jurnalda məqalə dərc edib. Almaniyanın Trier Universitetindən Henry Krehenwinkel bildirib ki, bir həşəratın DNT-sinin yarpaqda qalması üçün onu bircə dəfə dişləməsi kifayətdir. DNT açıq günəşdə ultrabənövşəyi şüalarla tez məhv edilir və ya su ilə asanlıqla yolunur. Lakin əzilmiş çay yarpaqları qapalı qaldığından DNT fincana daxil olana qədər strukturunu qoruyur. Henry Krehenwinkel özü etiraf edir ki, qəhvəni çaydan üstün tutur. Çünki qəhvə dənələri qovrulur. Bu zaman isə istənilən DNT parçalanır. Paket formalı bir dəfəlik çaylarda minlərlə həşərat DNT-sindən ziyadə plastik hissəciklərin olduğu da iddia edilir. Bu barədə City Hospitalın həkimi, gastroenteroloq, hepatoloq Türkan Aliyarva danışıb. Belə bir araşdırma aparmışlar 2019-cu il Amerikanadanın McKinney Universitetində və sübut etdirilmişdir ki, bir paket çayın içərisində təxminən 11,6 milyard mikroplastik və 3,1 milyard daha kiçik nanoplastik parçacıqlar mövcuddur ki, bu da bir insanın bir il ərzində udduğu plastik hissəciklərin sayından qat-qat çoxdur. Belə ki, bir insan ortalama bir il ərzində 50 min mikroplastik hissəciyi uda bilir. Hansı ki, bu mikroplastik hissəciklər dünyanın dörd bir yerində var, havada, suda, torpaqla, çaylarda, ən dərin okeanlarda, şişə suların içərisində və eləcə də dəniz məhsullarında da toplana bilər. Eyni zamanda istifadə etdiyimiz çay paketinin formasına da diqqət yetirməmiz lazımdır. Belə ki, piramid formalı paketlərin mikroplastiklə zəngin olma özəlliyi daha yüksəkdir və dolayısıyla əgər paketin içərisində çayı görə bilirsinizsə, yəni əmin olun ki, plastiklə zəngindir. Çünki heç bir marka, heç bir firma çay qutusunun üzərində o paketlərin plastikdən və yaxud da ki, kağızdan olduğunu qeyd etmir. Yəni, dolayısıyla markasından, qiymətindən asılı olmayaraq, hər bir paket çayın mikroplastik daşıma riski vardır. Həkim bir dəfəlik paket çayların zərərlərindən də bəhs edib. Zərərlərinə gəldikdə isə tək bir mikroplastiklə yetinmir və bir çox kanserogen maddələr də vardır içərisində. Hansı ki, bunlar həm xərçəng riskini tətikləyir və eyni zamanda hormonal balansımızın pozulmasına gətirib çıxardır. Ən çox zərər görən orqan isə əsasən mədə bağırsaq və ağciyərlərdir. Həm nəfəs yolu ilə udulması, həm də həzm sistemi vasitəsilə udulması nəticəsində bu mikroplastik hissəciklərin immun sistemimizdə zəiflətdiyi sübuta yetirilmişdir. Ona görə də dədə-babalarımızdan qalan dəmləmə çay istifadə edərək həm ətraf mühiti qoruya bilərik plastiklərin çevrə kirliliyindən və eyni zamanda sağlamlığımızı da qoruya bilərik. Sonda doktor Türkan Aliyarova dəmləmə çayın sağlamlıq üçün daha faydalı olduğunu vurğulayıb.
Diyetolog Yelena Salamatina tez-tez qızardılmış kartof istehlakının beyin üçün mümkün mənfi nəticələri barədə danışıb. Diyetolog vurğulayıb ki, yüksək glisemik indeks qızardılmış kartofu orqanizmdə müxtəlif patoloji proseslər yaratmağa sövq edir. Onun sözlərinə görə, qaynadılmışdan fərqli olaraq qızardılmış kartof yüksək glisemik indeksə malikdir və bu tez-tez iltihaba, qanda glukoza səviyyəsinin artmasına səbəb olur. Bu proseslər öz növbəsində qan damarlarının divarlarında xolesterin lövhələrinin əmələ gəlməyinə səbəb ola bilər ki, bu da qan dövranına mane törədir və beynə lazımi maddələrin verilməsini pozur. Beyində oksigen və qida çatışmazlığı başlayır. Bu da problemlər yaradır. Beyin parçalandıqca neyronlar ölür, deyə Salamatina izah edir. Bir qrup alim müəyyənləşdirib ki, kofe ürək fəaliyyəti üçün faydalıdır, xüsusən ürək çatışmazlığı və insult riskini aradan qaldırır. Alimlər bu qənaətə müxtəlif detallar və ürək-damar sistemi arasında əlaqə tapmaq üçün apardıqları uzun müddətli araşdırmalardan sonra gəliblər. Nəticədə məlum olub ki, həftə ərzində içilən hər fincan kofe infarkt riskini 7%, insult riskini isə 8% azaldır. Digər elmi tədqiqatlarda isə məlum olub ki, kofe erkən ölüm riskini də aşağı salır. Son illərin tədqiqatları göstərir ki, kofe qaraciyərə də xeyirdir. Bu barədə Səhiyyə televiziyasında yayımlanan xüsusi xəbər buraxılışında tibb üzrə fəlsəfə doktoru Gülnarə Ağayeva danışıb. Bizim xəstələrimiz o sualı çox verir və sevindirici hal odur ki, mən bu suala həmişə müsbət cavab verirəm. Ona görə ki, son illərin tədqiqatları hətta onu sübut eləyib ki, kofenin qabulu qaraciyərə çox xeyirlidir. Kofe antioksidantlarla zəngin olan bir içkidir və əvvəllər əgər gipatoloqlar icazə vermirdilər kofeni qəbul etməyə, son illər əksinə o həmin o tədqiqatlar çapda nəşr olunandan sonra alimlər, bütün dünyada alimlər və həkimlər qaraciyər xəstələrinə kofenin qəbulunu məhdud etmirlər. Həkim bu tədqiqatların bir neçə araşdırma mərkəzi tərəfindən aparıldığını və eyni nəticə aldığını da vurğulayıb. Yuxu narahatlığı olanların problemlərinin həlli tapılıb. Araşdırmalar köhnə yun yorğanların sağlamlığa faydalı olduğunu ortaya çıxardıb. Xüsusilə kəndlərdə geniş istifadə edilən yun yorğanların insan sağlamlığına çox müsbət təsiri üzə çıxıb. Ağır yun yorğanlar melatonin ifrazını əhəmiyyətli dərəcədə artırır. Yuxu problemi olanlar bu yorğanlarla çox rahat yata bilir. Araşdırmalara görə yun yorğanlar xoşbəxtlik hormonu olan serotonin və yuxu keyfiyyətini yaxşılaşdıran melatoninin səviyyəsini artırır. Yun yorğanlar həmçinin stres hormonu kortizolun səviyyəsini aşağı salaraq narahatlığı azaldır. Bu yorğanlar həm də ürək döyüntüsünü aşağı salır, sakitləşdirir, narahatlıq, yuxu pozuntusu və diqqət çatışmazlığı kimi xəstəliklərdə şikayətləri azaldır. Dünyanın sosial şəbəkə gündəmini bioloji silahların insan sağlamlığını necə tədricədən sıradan çıxarmağı və zombiyə çevirməyi ilə bağlı video zəbt edib. Eric Maustos adlı istifadəçi Amerika Birləşmiş Ştatlarında patentləşdirmə idarəsinin rəsmi saytında yayımlanan bəzi sənədləri öz istifadəçiləri ilə paylaşıb. Amerika Birləşmiş Ştatlarının patentləşdirmə saytında 647214 kodu ilə dərc edilən sənədlərdə 2000-ci ildə patentləşdirilmiş mərkəzi sinir sisteminin manipulyasiyasını dəyişən maqnit dalğaları ilə həyata keçirilən, insan beyninin arzulanan vəziyyətə gətirilməsi metodu və qurğusundan bəhs edilir. 2024-cü ildə patentləşdirilmiş sənəddə isə insanın arzu olunan beyin müstəvisinə çatdırılmasında musiqi fayllarına xüsusi dalğaların yerləşdirilməsi qeyd olunur. Həmçinin saytda radio dalğaların təsiri ilə insanlara yorğunluq və yuxusuzluğun aşılanması kimi təsirlərin də müəllif hüquqlarının qorunması haqqında qeydiyyat mövcuddur. Məsələnin ən maraqlısı isə budur ki, bütün bunları patentləşdirən qurum, yəni bioloji silahların müəllif hüquqlarının sahibi Amerika Birləşmiş Ştatlarının hava qüvvələridir.
Meyvənin üzərinə bal töküb yeməyin faydalarını biləndən sonra artıq meyvələri ancaq balla yeyəcəksiniz. Vitaminlərlə zəngin tərkibinə görə meyvələrin müntəzəm istifadəsi daim mütəxəssislər tərəfindən tövsiyə olunur. Sağlam həyat üçün istehlak edilməli olan meyvələrə ləzzət qatmaqla yanaşı, daha sağlam həyatın qapılarını aça bilərsiniz. Sağlam pəhriz yaratmaq istəyənlər yemək vərdişlərinə meyvələri əlavə edir. Meyvə istehlakında bala üstünlük vermək hələ geniş şəkildə tanınmayan üsuldur. Türkiyə dietoloqları bildirir ki, bal ilə meyvə yemək immuniteti gücləndirir, həmçinin həzm problemlərini aradan qaldırmağa kömək edir. Daimi soğan və sarımsaq yemək istəyirsinizsə, bu orqanizmda immunitet azalmasına, mədə-bağırsaq sistemində problemlərin olmağına dəlalət edir. Üstəlik, bu həvəs stresli olduğunuzun da göstəricisidir. Çünki soğan və sarımsaq endorfin, yəni xoşbəxtlik hormonlarının ifrazına səbəb olur. Bu isə stresdən çıxmağa kömək edir. Soğan və sarımsaq qanı duruldur, qan damarlarını tənzimləyir və trombozun qarşısını alır. Soğana daimi tələbatınız varsa, xolesterol səviyyənizi yoxlayın. Endokrin sistemi pozulduqda maddələr mübadiləsi yavaşlayır. Və bu problemi aradan qaldırmaq üçün orqanizm soğan və ya sarımsaq tələb edir. Soğan, sarımsaq, acı bibər, mədə şirəsi və safra istehsalını aktivləşdirir. Bu da helimintozun müalicəsi və qarşısının alınması üçün çox faydalıdır. Soğan, sarımsaq, xardal yemək arzusu mədə-bağırsaq traktatının sekretor funksiyasının pozulmağının göstəricisi ola bilər. Bu məhsullar həzm fermentlərinin istehsalını aktivləşdirir və qida sürətli emal olunur. Heç kəsi qorxutmaq istəmirəm, amma botoks iynələri vurduran hər kəs bunu bilməlidir. Çünki insana kömək etmək üçün vacib olan vaxt intervalı itirilsə, zamanı geri qaytarmaq mümkün olmayacaq. Bu fikri Yuliya Minşovanın Özlü İnkişaf adlı proqramında Rusiyanın ən dürüst kosmetoloqa adını alan həkim kosmetoloq Amina Pirmanova bildirib. Həkim kosmetoloq deyib ki, haqqında danışdığım vəziyyət inyeksiyadan sonra 24 ilə 36 saat arasında aşkarlana bilər. Vaxtında müdaxilə edilmədikdə bir ay sonra əzələ zəifliyi, görmənin körlənməsi, ağızda quruluq kimi fəsadlar yaranır. Həkim bütün botulotoksin inyeksiyalarından sonra heç olmasa terapiv müayinəsindən keçmək lazım olduğunu vurğulayıb. Bu bir qədər qəribə səslənsə də, risk faktoru böyük nisbətdə olmasa da, botulizə bənzər sindrom riski hər kəs üçün mövcuddur, deyə həkim fikrini tamamlayıb.